Samux rayon Sarıqaya kəndində fermer təsərrüfatı ilə məşğul olan sahibkar Nali Əliyeva bildirir ki, Feruz İbrahimov adlı şəxs tərəfindən onun 143 heyvanı oğurlanıb. Vətəndaşın sözlərinə görə oğurlanan heyvanlarının kompensasiya ediləcəyi bildirilsə də edilməyib və sözü gedən şəxsə 2 il həbs cəzası verilib. Təfərrüatlar video reportajda. Mən sahibkar xanım Əliyeva Nailə İslam qızı. Bugünkü gündə mən fəaliyyətimlə məşğul oluram. Samux rayonunda Sarıqaya kəndində ferma sahibiyəm. Və mən qanunla, qanunvericiliklə bütün öz işlərimin öhdəsindən gələrək mənə ayrılmış icarə haqqını, torpaq icarə haqqasını vaxtında ödəyərək və hey fermerliklə məşğul olaraq və mən bir tərəfdən də dövlətimizə xeyir verirəm ki, qazilərə olur, şəhid ailələrinə mən yardım edirəm. Amma uşaq evlərinə də həmçinin. Amma bugünkü gündə Toz sakini İbrahimov Feruz bugün mənim heyvanım dağdan, yaylaqdan 2019-cu ildən deməli 143 heyvanı talayaraq, kamaz maşınınla oğrayaraq, yüksək səviyyədə özünlə çobanı vurub yıxaraq, yerlə yeksan eləyərək, hədə qorxu gələrək, bıçaq çıxardaraq, heyvanı, 143 heyvanı aparmışdır. Və bu günləri apellyasiya məhkəməsi, mən ondan instansiya məhkəməsindən narazıydım. Çünki hətta məhkəmə istintaq, bu Şəmkir istintaqında ondan sonra onlar başqa bir oğurluğa cinayətə əl atdılar. 10 baş heyvan oğramışdılar. Amma ondan sonra Şəmkir istintaqında Tural Əlizadənin rəisliyi altında onlara pul almışlar. Məndən oğranan 143 heyvanı sataraq Tural Əlizadəyə oranın prokurorunun qəbulunda olmuşam. Xanım, qəbz almışıq, heyvanları qaytarılacaq. Lakin heç bir heyvan, bir belə dənə heyvan, qarınbağa heyvan qaytarılmamışdır. Ona görə də, bugünkü gündə də instansiya məhkəməsində də yalan fırıldaqçılıqlara, haqsız qanunlara, ağır cinayətdə Xaqani Səmədovun apardığı məhkəmə prosesi tamamən başdan ayağa sıfırdır. Sıfır, mən ona görə sıfır deyirəm ki, çünki bir məhkəmə sədri necə bu insan anlamır ki, bir mağazinə gedib bir balaca yumurtanı almaq 18 qəpikdirsə də, onun 10 dənəsi, 30 dənəsi 10 manat eləyirsə də, necə olur ki, bir heyvanın qaytarılmasında bir insan olaraq məhkəmə sədriliyi bir tərəfə qoyduq. Bəs insanlıq harada qalmışdı? Bunlar nəyə qürrələnirlər? Göydə Allah yerdə bizim bu qədər prezidentimiz hər dəfə deyir ki, mənə xəbər verin, mənə siqnal ötürün. Bunlar kimə arxalanırlar? Buradan aldığı pulları bu məhkəmənin sədri Xaqani Səmədov verdiyi qanunla kimə və kimlərə arxalanır? Kimə və kimlərə arxalanıb belə instansiya məhkəməsi aparır birincini və sonradan apellyasiya məhkəməsi şikayət vermişik. Apellyasiya məhkəməsində bugünkü gündə quldur başçısı, mütəşəkkil cinayətin başçısı, cinayətkər, cinayətin təşkilatçısı Toz şəhərindən, Toz rayonundan gəlib bu qədər kamazla mənim firmama daxil olan şəxsə 2 gün qalmış 2 günlük çobana 10 il, o birisinə 8 il. Amma Toz rayonunda mənim heç bir tanımadığım insan, quldur başçısı 2 il müddətinə azadlıqdan məhrum olmuşdur. Nəyə əsasən mükəmməl şəkildə pullar alıblar? Nəyə görə olmalıdır? Bunun adını sizcə nə qoymaq olar? Adama dərhal sual verəcəklər. Subut var, subut nə olmaz? Subut 2 il. Subut 2 il almaqdır. Subul 2 il. Nəyə görə 2 gün qalmış, 2 günlük çoban 10 il alır. Amma cinayəti təşkil edən mütəşəkkil cinayətin başçısı 2 il alır. Sizcə bunun adına nə ad vermək olar? Bu məhkəmə hakimləri nəyə görə bugün kürsüdə otururlar bugünkü gündə? Nəyə görə bunların işinə baxılmır? Apellyasiya məhkəməsi idi zaten. Apellyasiya məhkəməsində də ki, sadəcə apellyasiyada remont getdiyi üçün, təmir getdiyi üçün və bu binada keçirəsi oldular. Ona görə də bugünlər keçirilən məhkəmə apellyasiya məhkəməsi idi. Ali məhkəməyə verəcəksiniz? Bəli, mən ali məhkəməyə yenə də qərar şikayət verəcəm təbii ki. Çünki mən bugünkü qərardan qətiyyən
qəti surətdə razı deyiləm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.